Nazirlər Kabineti Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 17 aprel tarixli 140 nömrəli qərarı ilə təsdiq edilmiş orta ixtisas təhsili üzrə ixtisasların təsnifatında dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası Konstitusiyasının 119-cu maddəsinin 8-ci abzasını rəhbər tutaraq Azərbaycan Respublikası Təhsil Nazirliyinin təklifinə əsasən qərar qəbul edib. Oxu24.com xəbər verir ki, bununla bağlı qərarı Baş Nazir Əli Əsədov imzalayıb. Qərarla Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 17 aprel tarixli 140 nömrəli qərarı Azərbaycan Respublikasının Qanunvericilik Toplusu 2020 nömrə 4 maddə 487 ilə təsdiq edilmiş orta ixtisas təhsili üzrə ixtisasların təsnifatının humanitar və sosial ixtisaslar qrupu hissəsinə hüquq mühafizə fəaliyyəti əlavə edib. Bu qərar 2020-ci il 15 sentyabr tarixindən qüvvəyə minir.